14 yaşlı yeniyetmə acı çips yedikdən sonra ölüb. Amerikanın Massachusetts ştatında ədviyyatlı çips yemək müsabiqəsində iştirak edən 14 yaşlı Haris Voloba One Chip Challenge adlı çipsdən yeyib. Bu çipslər dünyanın ən acı növlərindən biri kimi tanınan Carolina Reaper və Nana Viper biberlərinin ekstraktından hazırlanıb. TikTokda trendə çevrilən bu yarışın nəticəsində yeniyetmənin halı pisləşib, qısa müddət sonra isə ölüb. Tibbi ekspertizanın rəyinə əsasən yeniyetmə yüksək konsentrasiyada kapsaisin tərkibli qida maddəsi qəbul etdikdən sonra ürək ağciyər çaşmazlığından dünyasını dəyişib. Kapsaisin müxtəlif növ çili biberində olan təbii zəhərli maddədir. Xatırladaq ki, Kaliforniyada oxşar yarışmada iştirak edən 3 gənc xəstəxanaya yerləşdirilib, Minnesota ştatında isə 7 gənc xəstələnib.